Tədbirdən əvvəl Türkiyədə baş verən zəlzələ nəticəsində həlak olanların xatirəsi bir dəqiqəli sükutla yad olundu. Müasir dövrdə informasiyaya sahib olan böyük gücə də yiyələnir. Bu səbəbdən dünya ölkələri idarə etdiyi informasiyanın qorunmasında xüsusilə maraqlıdır. Bu fikirlər dövlət qurumlarının informasiya texnologiyaları rəhbərlərinin birinci zirvə toplantısında səsləndirildi. Hal-hazırda dünyada gedən ictimai-siyasi proseslər, Ukrayna-Rusiya müharibəsi fövqündə, eyni zamanda yaxınlarda İran İslam Respublikasında Azərbaycan səfirliyində baş vermiş terror hadisələri və digər bu kimi bu qəbildən olan hadisələrlə əlaqədar hal-hazırda informasiya təhlükəsizliyinə diqqət və informasiya təhlükəsizliyinin təmin olunması, kiber hücumlardan, kiber təhdidlərdən müdafiə sahəsində xüsusilə ciddi tədbirlər görülməlidir. Tədbirdə Azərbaycanda mübadilə olunan dövlət məlumatlarının qorunması üçün Vitransferin alternativi kimi yaradılan yeni şeya.gov.az xidməti barədə məlumat verildi. Bugünə qədər bir çox dövlət qurumlarında və ya şəxsi istifadə zamanı faylların qarşı tərəfə ötürülməsi üçün Vitransfer, Google Disk Cloud və s. kimi müxtəlif yollar istifadə olunurdu. Və dövlət qurumlarının istifadəsi üçün biz ShareGovAz platformasını istifadəyə verdik ki, dövlət qurumları hansısa məlumatı bir-birləri ilə bölüşməsi zamanı bu platformadan istifadə etsin. Platformanın da əsas özəlliyi məhz faylların qarşı tərəfə daha təhlükəsiz və şifrələnmiş formada ötürülməsini təmin etməkdir. 2 milyon 207 mindən... O da vurgulandı ki, mayın 1-dən Azərbaycanda bütün dövlət qurumlarının yeni poçt sisteminə köçürülməsinə başlanılacaq. Gov.az domen zonasında olmayan dövlət qurumları da bu vahid sistemə inteqrasiya olunacaq. Ona görə də bütün qurumlara həmin tarixə də köçürülməklə bağlı hazırlıqları yekunlaşdırmaq tövsiyə olunur. Sabir Qılalov, Sehraz Azadoğlu, Zahir Hüseynov, ATV Xəbər.